Eureka! Yeni model tapmışam. 2016 yıl buraxılışı. Gəlin təqdimata başlayaq. Qarşınızda gördüyünüz model Qeybətin 2016. IQ səviyyəsi mənfi 70. Hər gün yenilənən üzlüklər. Yaxşı, yaxşı. Logika. Azı çox yaxşı qızdır, Allah haqqı. Burası qancıqdır. Tez-tez istifadə etdiyi sözdə. Aşkito. Uş. Bicim. Az, az. Boy. Burak Özcimit. Hobbisi. Onun bunun həyat və yaradıcılığını müzakirə etmək. Az bildin də nə oldu? Kül elə onun təpəsinə mənə qulaq asın. Tifoyun biridir, tifoydu dana. Boy, boy, bunun lifçinə zadına bax. Boş. Bunun pirtoskasına bax, tüşkaları oxşur. Avırsız. Əziz Qeybətin 2016 modellərinə aid olan xanımlar, əgər siz bircə dəqiqə də olsa öz həyatınıza vaxt ayırsaz, onun bunun həyatı sizi maraqlandırmaz.